Sovet dövründə adicə əməkdar artist dünyasını dəyişəndə belə onu Akademik Milli Dram Teatrının səhnəsindən və yaxud kiçik formada Aktyorlar evindən götürürdülər. Yəni dövlət aktyorun sənətin qədrini bilirdi. Sənətin qiymətini bilənləri dəyərləndirirdi. Amma indi elə bir dünya bunların vəcinə deyil. Bu sözləri xalq artisti Elnur həmkarı Ramiz Novruzun vəfatı ilə bağlı açıqlamasında deyib. Xalq artisti qeyd edib ki, Mədəniyyət Nazirliyi tərəfindən Ramiz Novruzun dəfninin heç də layiqli şəkildə şərhli olunmayıb. Təsəvvür edin, saat 4 radələridir. Biz hələ indi dəfnə toplaşmışıq. Bu məsələ əvvəldən layiqli like şəkildə təşkil olunmalı. Ramiz Nobruz kimi çox dəyərli sənətkar layiqli like dəfn edilməli idi. Axı Ramiz Nobruz elə-belə aktyor deyildi. O Azərbaycan kinosunun, teatrının böyük aktyorudur. Bu sənətkar da gərək şərəflə, layaqətlə adına layiq, həmçinin Azərbaycan mədəniyyətinin, dövlətin adına layiq dəfn olunaydı. Axı bu cür aktyorlar səhnədə 50 can qoymuş adamlardır. Onlar Azərbaycan mədəniyyətinin ideologiyası, tribünasıdır. Ramiz Novruz Akademik Milli Dram Teatrının səhnəsindən götürülməli, Mədəniyyət Nazirliyinin yüksək səviyyəli məmurları heç olmasa hərəsə bir iki kəlmə söz deyəydi. Ramiz Novruzu ikincili şəkildə dəfn etmək axı çox ayıbdır.